Dalan şəhərinin ən gözəl ərazisində, 2-ci milyonerlər məhəlləsində gördüyümüz bu 2 otaqlı kubçalı həyət evini sizlərə təqdim edəcəm. Gördüyümüz kimi evimizin hər iki tərəfi açıqdır, birbaşa yola baxır. Kiçik bir həyət hissəsi var. Gəlin keçək evimizin həyətinə, yəni stol qoyub rahatlıqla otura bilərsiniz. Sənəd kubçadır əsas olaraq, yəni ətrafında görürsünüz evin kənarlarında yer var, zirzəmisi var, zirzəmisindən istifadə etmək mümkündür. İstilik sistemi kombidir, kombisi quraşdırılıb burada. Yerdən kürsülüdür. Evdə olan əşyaların 80-90% qalacaq. Daxil olarkən bizi qarşılayır qonaq otağı və mətbəx hissəsi. Görürsünüz, bax, bu şəkildə qonaq otağı və mətbəx var. Bütün şərait yaradılıb evdə. Yəni, tam şəraitli evdir. Sənəd kubçadır, qiymət 39.500 manatdır. Təbii ki, real alıcıya endirim nəzərdə tutulub. Burada yerləşir sanitar qovşaqdır. Ərazidə qaz su işıq fasiləsiz olaraq verilir. Mərkəzi kanalizasiya sistemi var. Dəyərli izləyicilərim, 050-521-4588 nömrəsi ilə əlaqə saxlayırsınız. Bu və ya digər elanlarımızla sizlərə məlumat verirəm. Burada yerləşir yataq otağı. Yataq otağında gördüyümüz bütün əşyalar qalacaq. Normal ölçüdədir. Bir daha qeyd edirəm, satış qiyməti 39.500 manatdır. Sənədi kubçadır. Xırdalan şəhərində 2-ci milyonerlər məhəlləsi deyilən ərazidə, Bakı-Sumqayıt yoluna yaxın ərazidə, çox gözəl, hündür, quru bir ərazidə, 8 nömrə məktəbədə yaxınlığı var. Satış qiyməti 39.500 manatdır. Gəlin bir daha həyət hissəsini sizlərə göstərim. Baxın, belə bir həyəti var. Yəni, rahatlıqla həyətində hərəkət etmək mümkündür. Sənəd isə dediyim kimi, əsas olaraq sənəd kubçadır. Dəyərli izləyicilər, ətraflı məlumat üçün YouTube kanalımıza abunə ola bilərsiniz, bizi Instagram və TikTokdan izləyə bilərsiniz.